Piylənmə, tütün çəkmə, spirtli içkilərə meyillik insan ömrünü yarıya yarı azaldır. Bunu biz yox, mütəxəssislər deyir. Nəzərə alsaq ki, bugün dünyada artıq çəkib və ya piylənmədən əziyyət çəkən insanların sayı 1 milyarddan çoxdur və hər il təxminən 3 milyon insan piylənmənin yaratdığı fəsadlar səbəbindən həyatını itirir. Bu da o deməkdir ki, qidalanmamıza və vərdişlərimizə diqqət etməsək, qurbanlardan biri də biz ola bilərik. Televiziya kanallarımız demək olar ki, onların hamısı belə verilişlər təqdim edirlər, yəni mətbəxlə bağlı verilişlər, yeməklərin pişirilməsi, hazırlanması. Mən bəzi hallarda çox ürək ağrısı ilə o verilişlərə hərdən bir baxıram və görürəm ki, bu yağın içində üzən yeməklər indi təbliğ edilir. Axı, olmaz bu. Bu yeməkləri gündə yiyən insan xəstələnəcək. Prezident İlham Əliyev hələ 2012-ci ilin aprel ayının 16-sında Nazirlər Kabinetinin iclasında çıxışı zamanı bu problemə toxunmuşdu. Bugünün statistikası bir daha sübut edir ki, dövlət başçımızın hələ illər əvvəl diqqət çəkdiyi məsələ bugün yüzlərlə insanın həyatına son qoymaqdadır. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi statistikaya görə dünya əhalisinin 30%-dən çoxu piylənmə xəstəliyindən və aşırı piylənmədən əziyyət çəkir. Piylənmə təkcə xarici görünüşün dəyişilməsindən deyil, eyni zamanda ikinci tip şəkərli diabet, yağlı qaraciyər sindromu, ürək-damar sistemi xəstəlikləri, hormonal problemlər, metabolik sindrom və bu kimi bir çox ağır xəstəlikləri, orqanizmdə geriyə dönməz dəyişikliklər yaradan bir çox ağır xəstəlikləri özü ilə gətirməkdədir. Və təəssüf hissindən qeyd etmək istəyirəm ki, piylənmənin müalicəsi gec aparıldığı zaman bəzən xarici görünüşdə arıqlama və digər proseslər görünsə də belə daxildə orqanizmdə yaratdığı fəsadlar aradan Ümumdünya Səhiyyə Təşkilatının hesablamasına görə, ürəyin işemik xəstəliyi, beyin damar xəstəliklərinin təxminən 80%-də ölümün səbəbləri sırasında qeyri-düzgün qidalanma, fiziki pasivliklə yanaşı tütün məmulatlarından istifadə, spirtli içkilərə aludəçilik də yer alıb. Düşünürəm ki, maksimum şəkildə bu sahədə deməli təbliğatın gücləndirilməsi mütləq vacibdir ki, zərərli vərdişlərdən insanlar uzaq olsunlar. Artıq çəkidən azad olmaq üçün sağlam qidalanma burada mütləq vacibdir. Bundan başqa uşaqlarımızı qorumalıyıq əlbəttə ki, zərərli qidalardan ən əsası uşaqlarımızı mütləq qorumalıyıq. Çünki bir çox bu zərərli qidaların təsiri birbaşa gen səviyyəsində olur və ciddi, nadir xəstəliklərə yol açır. Piylənmə ilə mübarizədə ilk növbədə düzgün və rasional qidalanmaya riayət edilməli, yağlı, duzlu və şəkər əlavə olunmuş qidaların istehlakı mümkün qədər azaldılmalı, gündəlik kalori qəbuluna, eləcə də yaş və sağlamlıq vəziyyətinin asılı olaraq fiziki aktivliyə nəzarət edilməli, siqaret, spirtli içki və stresdən uzaq olmalı və ən nəhayət yuxu rejimi qaydaya salınmalıdır. Elə dövlət başçımızın 2 fevral 2022-ci ildə Azərbaycan Gənclər Gününün 25 illiyinə həsr olunmuş gənclər forumunda tövsiyə etdiyi kimi. Yaxşı olar ki, siqaret də çəkməsinlər, alkoqollu içkilər də içməsinlər. Çünki buna, bilirsiniz, ehtiyac yoxdur. Təmiz hava udmaq əvəzinə insanlar götürürlər, öz içinə zəhər salırlar. Nəyə lazımdır? Yaxşı əhval ruhiyyədə olmaq üçün idman çox yaxşı vasitədir.